Füzuli rayonu kənd sakini İbrahimov Fərhad Əlov. Mənim şikayətim ondan bağlıdır ki, mən yoldaşımın pensiyası dayandırılır. Yoldaşım 2015-ci ildə xərçəng diaqnozu ilə, yəni onkologiyada yatıbdır və bunun sol böyrəyini götürdülər. Buna 2016-cı ildə pensiya kəsildi. Pensiya kəsildi. 2020-ci ilin birinci ayında dayandırılır. İkinci əməliyyat yine onkologiyada bunu apardık. Yani ikinci əməliyyat da olundu buna. Süd vəzindən buna analiz verildi ki, yani diagnoz qoyuldu ki, xərçəngdir. Bizim imkanımız olmadığına görə sağ olsun birinci vitsi prezident Mehriban xanıma biz ünvanlandıq məktubu və nəhayət heç bir gün çəkmədi ki, mənim yoldaşımı ikinci əməliyyata götürüldü. Çox sağ olsun, minnətdarlığımızı bildirdik. Birinci vitse prezident Mehriban xanıma. Nəhayət, üçüncü əməliyyatı 2021-ci ilin dekabr ayının 15-də onkologiyada təsdiq olundu, xərçəng diaqnozu qoyuldu ki, yəni bu adam əməliyyata götürülməlidir. Lakin bunun yenə üçüncü əməliyyata götürüldü. Bu, qalxana bənzər vəzinə aid üçüncü əməliyyata götürüldü. Yəni, əməliyyatı olundu. Hələ desəm yani 4 dənə əməliyyat olubdu. Ödün də götürüblər. Yani buna baxmayaraq bizim yani həm də mənim qardaşım 1-ci Qarabağ döyüşündə şəhid olubdu. Hörmətli cənab Ali Baş Komandana mən yani üzümü tutub deyirəm. Sizdən xahiş edirəm bizim mənim yoldaşımın pensiyasının bərpa edilməsinə köməklik edəsiniz. Cənab prezidentin yəqin ki o dəmir yumruqlarının yəni eşidib də yəni bilirlər, görürlər ki bu bəzi dırnaqarası məmurları generallarımızı gördü gözlərinin qabağı qarşısında. Buna baxmayaraq yəqin ki bunun bu dəmir yumruğun bəzi məmurların, məmur qızlarının, məmur ailəsinə yəqin istiliyi dəyməyibdi. Mənim şikayətim ondan ibarətdir ki mənim yoldaşım neçə dəfələrlə Sahil Babayevə ünvanlayıb. Mətanət Məmmədova haqqında ünvan şikayət edildi. Buna baxmayaraq, mənim yoldaşımın həməşə gələn məktublarına cavab Mətanət Məmmədova verir. Biz, yəqin ki, bunu mən axıra qədər, yəni prezident, cənab Ali Baş Komandana, mən üzümü tutub yalvarıram, yəni xahiş edirəm, cənab prezident, bizim, mənim yoldaşımın pensiyasının bərpa edilməsinə köməklik edəsiniz. Mətanət Məmmədovadan yani mən cənab prezidentə şikayət edirəm. Yenə Mətanət Məmmədova mənə cavab yoldaşımın məktubuna ancaq Mətanət Məmmədova. Yani əlini bərpası mərkəzinin sədr mavinidir. Yenə ünvanlayır. Yenə mən götürüb yoldaşım məktub yazır Mehriban xanım, birinci vitse prezident Mehriban xanıma. Yenə Mətanət Məmmədova cavab verir. Baş nazirə məktub yazır. Yenə Mətanət Məmmədova cavab məktuba ünvanlayır. Yani buna baxmayaraq heç bir şikayətə yani bu adam yani yavnı yani həm məmur qızı olubdu, keçmiş yani 17 il 18 il atası yani bizdə icra başçı işləyib Füzuli rayonunda. Yani həm də qardaşı məmur, özü məmur, özü də hətta yoxlaya bilərsiniz. Qardaşı polkovnik leytenantdır. Bu adam yani heç kimi yani yaxına bırakmır. Həm də ki, yoldaşımla həmişə gedəndə onun qəbuluna Rusca. Nimişat, mənim səhətlərim siz qarşınızdasa, nimişat nədir? Həmişə biz Azərbaycan dilində bizə cavab verir. Yoldaşım da başa düşmür, nə də mən başa düşə bilmirəm. Xahiş edirəm, hörmətli birinci vitse prezident Mehriban xanım, bizim işimizə yaxından köməklik edəsiniz. Sizdən xahiş edirəm. Və həm də ki, bu Sahil Babayevin ən yaxın həyat yoldaşı, ən yaxın qohumudur. Yoxlaya da bilərsiniz. Tayyip buna mənim heç bir, yəni bizim ünvanladığımız şikayətlərə baxmır. Bu adam heç cürə mümkün deyil. İndi getmişəm bu yaxınlarda da prezident administrasiyasında olmuşam. Natiq Əmirovun qəbulunda. Və o da tapşırılıb. O da tapşırılıb. Onun da dediyinə, yəni əməl olunmuyubdur bu sözlərə. Və bizə zəng olunub deyirdi ki, iyul ayında sizin məsələyə baxılacaq. Və orada sizə müəyyən köməkli olan iyul ayında. Bəlkə də səhər öldü getdi. Özü də mənə deyir ki,
Bütün aparım yoldaşımı keçirmeye kalkıyorum. Hemen imtina geldi de yoldaşımın kemçede keçirilende. Şimdi bu sefer bana diyorlar ki bu sefer eğer bu adam metastat verse olabilirsin ki metastat verse pensiye berpa olunabilir belki de. Belki de iyi. Gör metastat veren insan yakın ki 6 ay, yakın ki 1 yıl yaşaya yaşamaya. Görün bunların cevabına bakın. Hayş edirəm, hörmətli cənab Ali Başkomandan İlham Əliyev, hayş edirəm bizim şikayetimizə yaxından köməkli edəsiniz və yoldaşımın pensiyası bərpa edilməsinə köməkli edəsiniz. Hayş edirəm.